إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Ve bazı firqələr de var ki, Şiələr ve Xavariclər Quran ve Sünnə naslarına Əhl-i Sünnəyə müxalif olmuşlar bu məsələdə. Və bəziləri inkar etmişlər. Xofların üzərinə məs çəkməyi, yəni bunu icazəli görməmişlər. Və İmam Malik Rahimullahdan rəvayət olunur, amma bu zəifdir. İmam Malik Rahimullahdan rəvayət olunur ki, o inkar etməsi, amma bu zəifdir. Necə ki, İbn Teymiyyə Rahimullah bunu bildirir. Çünki İmam Malikin tələbələrindən hansı ki onun elmini yayıblar, elmini daşıyıblar, onlar bunu icazəli görüblər. Və bu da ki, ona dəlalət edir ki, İmam Malik Rahimullah bunu inkar etməyib. Amma şiələrə gəldikdə isə şiələr yəni icmaya müxalif olmuşlar. Şiələr icmaya müxalif olmuşlar ki, yəni xoflar üzərinə məhz çəkilməsi icazəli deyil və onlar Maidə surəsi 6-cı ayədə yəni arculikum kəlməsini demişlər ki, burada qəsd olunan yəni yulmasıdır. Yulmasıdır. Yəni daha doğrusu yəni məs çəkilməsidir. Yulması deyil. Yəni və buna da əsasən xofların da üzərinə məs çəkməyi inkar ediblər. Allah təala nə deyir? Eyyuhellezine amenu iza qumtum ila ssalati faghsilu wujuhakum wa aydiyakum ila al-marafiq wamsahu bi ru'usikum wa arjulakum. Allah təala deyir ki, ey iman edənlər, namaza durduğunuz zaman faghsilu wujuhakum wa aydiyakum ila al-marafiq. Üzünüzü və əllərinizi dirsəklərə qədər, dirsəklər də daxil olmaqla yuyun. وَمْسَحُوا بِرُؤُسِكُمْ وَأَرْجُولَكُمْ Yəni, və başınıza məsh edin və ayaqlarınızı yuyun. Və bu hədisin, daha doğrusu bu ayənin təfsilatlı, yəni geniş məlumatı barəsində digər dərslərimizdə danışmışıq ki, nə üçün Şiələr bu ayədə Əhl-i Sünnəyə müxalif olmuşlar. Və zəhəbətil ümmətu cümə'aun ilə cəvazil məshi və ihtiqadihi muhtəccinə bi sünnətil mutəvatir. Və ümmət isə bütünlükdə xoflara məs çəkməyi icazəli görmüşlər. Və onların da dəlili nədir? Sünnədə varid olan mutəvatir hədislər və rəvayətlərdir.